yaxşı. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Vessalatu vesselamu ala eşrefil enbiya'i vel mursalin. Ala seyyidina nebiyyina Muhammedin ve ala alihi ve sahbi ecmaîn. Rabbi şrah li sadri ve yessir li amri ve hlul ukdeten min lisani yefkahu kavli. Aziz ve değerli kardeşlerim, ilk önce özüme, sonra sizin her birinize ucu ve büyük olan Rabbimizden hak təqvası ilə qorxmağı nəsihət edirəm. Və həqiqətən də ucu ve büyük olan Allah Subhanahu ve Teala mübarək kitabında buyurur ki, sizin ən hörmətliniz Allahın dərgahında Allahdan ən çox qorxanınızdır. Rəbbimizdən qorxmaq, Allah Subhanahu ve Teala'nın üzərimizdə olan əmirlərini yerinə yetirmək və nəyə ki bizlərə qadan edibsə və nədən ki çəkinməyə əmr edibsə o şeylərdən uzaq durmaqla bu sifəti qazanmaq olar. Və ilk öncə Rəbbimizə sonsuz sayda həmd sənalar olsun ki, Allah Subhanahu ve Teala bizlərə bu günə toplanıb Allahı xatırlamağı və onun Rəsulü Muhammed sallallahu aleyhi ve sellemi zikr etməyi bizlərə nəsib edib. Və bu neymətə görə Rəbbimizə sonsuz sayda həmd sənalar olsun və dua edirəm ki, Allah Subhanahu ve Teala bu günə məclislərin sayını daha da çox alsın və bu məclisləri İslam ümməti üçün, Muhammed ümməti üçün xeyirli, faydalı və bərəkətli məclislərdə etsin. Əziz qardaşlarım, bu günləri əksər vaxtı biz görürsən ki, qadınları yaddan çıxarırıq. Hərdən qadınlar barədə də danışmaq lazımdır ki, ümmətin qadınları necə oldular. Yəni, Allah Rəsulü sallallahu aleyhi ve səlləmin qadınlar barəsində danışdığı və dediyi hədislər yalnız o vaxtı qadınlara aiddir, yoxsa indikilərə də aiddir. O vaxtı görürsən ki, suallar gəlir və yaxud da səsli səs göndərirlər. Yəni, problemlər çoxdur. Ailə məsələləri, kimsə qadından şikayət edir, qadın belədir və yaxud da görürsən, qadın öz ərini polisə verir və s. kimi problemlər çox üzdəşir. Ona görə də bu günləri salih qadın necə olmalıdır və salih qadının hansı vəsifləri var sünnədir və Allah Rəsulü, həmçin tabinlər, sahabələr, onlar salih qadın deyin, deyildikdə nə nəzər tuturlar? Allah Rəsulünün buyurduğu o qadınlar haqqında olan hədislər ki, hansı ki varid olub. Onlar yalnız o qadınlara aid idi, o dövrdə olar, yoxsa indikilərə də aiddir. Və bilin ki, əlhamdülillah ki, salih qadın Allah Taala'nın verdiyi bir nemətdir. Ki, Allah Subhanahu Taala onu hər hansı bir müsəlmana bəxş edirsə salih bir qadını və bu nemətə görə müsəlman Allah'a həmd etməlidir. Çünki salih qadın Allahın verdiyi nemətlərdən biridir. Ona görə də hətta bəzi tabinlərdən gəlib ki, məsəl üçün burada Urva ibn Zubeyr radiyallahu deyir ki, heç kəs deyir özünü, heç kəs özünü, yəni iman kimi bir nemətlə, iman kimi bir nemətləri qaldıra bilməz. Yəni imandır ki, o insanı qaldırır və həmçinə deyir ki, gözəl nikah olarsa insanda, gözəl bir ailə olarsa o insanı qaldıracaq. Və sonra Urva ibn Zubeyr radiyallahu deyir ki, həmçində heç kəs özünü aşağı sala bilməz, yəni küfürlə və həmçində pis bir nikahla, pis bir ailə ilə. Yəni görsən ki, ailə önəmlidir. Niyə görə? Çünki insanın hüzur tapması, rahatçılıq tapması, insanın həm bu dünyada, həm də axirətdə rahatçılıqda olması ailənin böyük rolu var. Ona görə də Allah Rəsulü buyurar ki, əgər Allah sənə salih qadınla mükafatlandırıbsa, dininin yarısını kömək etmiş olub sənə. Digər yarısına görə deyil, Allahdan qorun. Bax, əgər Allah sənə salih qadın verirsə, bugün da sənin dinini qormuş olur. Çünki evdə insanda rahatçılıq olanda, hər bir şey sakitçilik olanda, əminamanlıq olanda, insan kənarda nə olursa, yəni evdən qırağda, o çətinliklər ona heç bir təsir olmur. Çünki bilir ki, evdə rahatçılığı var. Amma ətrafda rahatçılıq olanda, evdə çətinlik olanda, deyirsən ki, mənim heç bir rahatçılığım yoxdur. Çünki ən önəmli evdir, evin içidir. Həm zövcə, həm uşaqlar səni incidəndə, səni sıxanda artıq hər bir şey sənə insana nə deyir, dar gəlir. Ona görə də sələflər həmişə məsləhət biliblər ki, salih qadın axtarırsansa, evlənmək istəyirsənsə istixara qıl. İki rükət qıl, Allaha dua et və Allah Subhanahu ve Teala'dan salih bir qadın istə. Sənin dünya və axirətin üçün xeyirli olan. Ona görə də Allah Subhanahu Taala buyurur ki, Rabbənə ətinə fid dünya həsənə və fil-əxirəti həsənə. Axirətdə olan həsənə xeyir nədir?
cənnətdir. Bəs fid dünya həsənə nədir? Əli radiyallahu deyir ki, imrahətul salih, salih qadın. Fid dünya həsənə. Bu dünyada salih qadın, Həzrət Əli deyir ki, salih bir qadındır sənə. Hansı ki, Allah subhanahu ta'ala o neyməti sənə bəxş edib. Ki, insan onunla nədir? Rahatçılıq, hüzur tapır. Ona görə də həmçinin məsləhət bilərdilər ki, istixarədən sonra Allahdan xeyir və bələkət diləyərək evlənməyə tələsməmək, təcrübəli və bilik sahibləri ilə məşvərət etmək bu işdə. Ki, hər hansısa bir yaşda səndən böyük, ailəsi böyük, xeyirli, salih insanlar varsa, onlardan bir məşvərət al. Ki, mən necə evlənim, hansı bir qadını alım. Yox, görürsən ki, həqiqətən də ağsaqqalın verdiyi nəsihətdə də böyük bir fayda olur. Çünki deyir ki, zövcə sənin gələcək uşaqlarının anasıdır və uşaqlar da ananın təbiəti və əxlaqı üzərində böyür. Ona görə də sələflərdən biri deyərdi ki, uşaqlarına deyərdi ki, mən sizlərə kiçik yaşınızda da, böyüyəndən sonra da, doğulmamışdan əvvəl də yaxşılıq etmişəm. Və uşaqlar deyirlər ki, yaxşı, doğulmamışdan sonra bildi, kiçik yaşımızı bildi, böyüyəndə bildi, biz doğulmamışdan öncə, deyir ki, mən sizin üçün salih qadın tapmışam ona görə, ana. Yəni, artıq siz doğulmamışdan öncə o salih qadın öz üzərinə düşən haqları bilirdi. Bilirdi ki, o ailəyə gedir, Allahın izni ilə doğacaq, hamilə olacaq, uşaq dünyaya gətirəcək və o uşaqları Allahın əmri üzərində nə etməlidir? Tərbiyə edib, böyütməlidir. Ona görə də Allah Rasulü də bizlərə həmişə qadına nə üçün evlənilər deyildikdə, məsələn, deyərdi, varına dövlətinə görə, gözəlliyinə görə, əsl nəcabətinə görə və sonda deyərdi ki, dininə görə. Ona görə də deyirsəndir, qollarını çırmala və dindar olanla evlən ki, xoşbəxt olasan. Allah Rasulü olur. Deməli, bütün o var dövlət, gözəllik və həmçinin əsl nəcabət bütün bunlardan öndə o qadının dindar olması, salih olması önəmlidir və mütləqdir, qardaşlarım. Və sonra burada şeyxlər qeyd edir ki, həqiqətən də hər bir, biz bilirik ki, cəmiyyət yəni fərdlərdən ibarət və o fərdlərin də üzərində başçılar var. Necə ki, Allah Rasulü buyurur ki, hər biriniz çobansınız və sizin əliniz altında idarəçisiniz, Allah Rasulü buyurur. Yəni, insanlar idarə edirlər. Sən ailədə də idarəçisən və sənin əlinin altında sənin zövcən, uşaqların, sən onları nə etməlisən, tərbiyələndirməlisən. Və buna görə də deyir ki, başçı olmayan cəmiyyətdə həmişə bilirsiniz ki, ailəm dəyəcək birinə, xaos olacaq. Ona görə də evdə də kişi nədir? Başçıdır və deyilir ki, mütləqdir ki, qadın ailənin açarını öz ərinə verməlidir. Öz ərinə. Ki, hər bir şeydə idarəçilik, hər bir şeydə söz sahibi olan onun əri olmalıdır. Nə dedisə, o olmalıdır. Və əlhamdülillah ki, Quran və sünnəyə nəzər saldıqda Allah subhanə və teala və həmçə onun rasulu bizlərə salih qadın necə olmalıdır vəsf edib. Və o salih qadının sifətləri barəsində bizə xəbər verib ki, o qadın nə etməlidir ki, o salih qadınlardan olsun. Sayılsın onlardan. Və necə ki, birinci alimlər deyirlər ki, o vəsiflərdən Allah subhanahu wa ta'ala Nisa surəsində buyurur ki, fəssalihətü qanitətü hafizətü lil qayb. Allah subhanahu ta'ala buyurur ki, əməli salih qadınlar itaət edib Allahın himayəsi sayəsində gizli şeyləri qoruyub saxlayarlar. Alimlər deyirlər ki, ayətin birinci hissəsində Allah subhanahu ta'ala əməli salih qadınları vəsf edir və deyir ki, onlar itaətkardır. Fəssalihətü qanitət. Yəni, hər bir zaman itaətdədirlər o qadınlar. Yəni, kimə itaətdə? Allaha birinci itaətdə. Yəni, Allah subhanahu ta'alanın əmrlərini yerinə yetirməkdə itaətkardır o qadın. O hərisdir ki, o qadın birinci növbədə Allahın əmrlərini yerinə yetirsin. Çünki ərinə itaətdə, ərinə itaətdə. O ərinə itaət etməklə ərinin deyil, Allahın əmrini yerinə yetirmiş olur birincinin. Çünki Allah Taala əmr edib ona ərinə nə etsin? İtaət etsin. Sonra Allah Taala buyurur ki, hafizatu lil qayb, ərləri yanlarında olmadığı zaman qoruyarlar. Yəni, nəyi qoruyarlar?
ərinin malını qoruyar, mülkünü qoruyar, ərinin yatağını qoruyar. Bəs sual verir ki, ərləri yanlarında olmasa necə? Yəni, əgər ərləri yanlarında olduğu zaman onun malını, mülkünü, yatağını, namusunu, qeyrətini, hər bir şeyini qoruyursa o qadın, Allah təala vəsf edir o, hafizatu lil qayb. Deməli, olmasa, daha nədir? Onları qoruyarlar, yerinə yetirərlər. Ona görə də bu Allah subhanahu taalanın ayətidir Nisa surəsində ki, qadın üçün ki, o qadın ki, hansı ki itaətkardır və ərinin bir sözünü iki eləmir. Ərinə itaət edir Allahın razı qaldığı bütün işlərdə. Ona görə də alimlər deyirlər ki, qadının ərinə itaət etməsi fərzdir, vacibdir. Ərinin, qadının ərinə itaət etməsi vacibdir və necə ki, bu hədis ona dəlildir ki, dörd dənə şeyi Allah Rasulü zikr edir. Dörd dənə vəsf zikr edir ki, qadın bu dörd dənə şeyi yerinə yetirsə, o qadın cənnət əhlindəndir. Və sonra deyir ki, əgər qadın bu haqları qoruyarsa, artıq fərzi yerinə yetirmişdir. Allah Rasulü buyurdu ki, əgər qadın gündəlik 5 dənə namazını qılarsa, Ramazan orucunu tutarsa və ərinə itaət edərsə və namusunu qoruyarsa, o qadına deyiləcək ki, cənnətin hansı qapısından istəyirsənsə içəri daxil ol. Dörd dənə şey. Gündəlik 5 namaz, Ramazan ayında oruc, ərinə itaət və həmçinin namusunu qorumaq. Və Allah subhanahu taala buyurur ki, cənnətin 8 qapısından deyiləcək ki, hansından istəyirsən içəri daxil ol. Allahu Akbar. Ona görə də Allah Rasulü buyurur ki, qadına icazəli deyil, ərinin izni olmadan, icazəsi olmadan, hətta nafilə orucları tutmaq. Hətta sünnət namazları qılmağa icazəsi yoxdur. Əri əgər icazə vermirsə, baxın, görün, itaətin böyüklüyünə. Ona görə də bu qadın üçün böyük bir müjdədir. Böyük bir müjdədir ki, qadın bunları riayət etməklə başqa heç bir şey yox. 5 namaz, Ramazan orucu və ərinə itaət, o qadın cənnətə girəcək. 8 qapısından hansından istəyərsən. Ona görə də deyilir ki, özünə xeyir istəyən qadın bütün bunlardan qaçarmı? Bunu arxa çevirərmi, deyir. İkincisi, salih qadının vəsflərindən deyilir ki, ərinə sevinc gətirər, ona baxanda, yəni ərinə hansı məsələlərdə sevinc gətirər? Allah Rasulü buyurur ki, Peyğəmbər s.ə.v-də ən xeyirli qadın haqqında soruşdular. Və dedilər ki, ya Rasulullah, ən xeyirli qadın hansıdır? Allah Rasulü buyurdu ki, ən xeyirli o qadındır ki, əri ona baxanda sevinsin. Əmr etdikdə itaət etsin. Ərinin xoşuna gəlməyən işləri görməklə ona asi olmasın və onun malını lazımsız yerə xərcləməklə ona asi olmasın. Salih qadın həmişə elə edir ki, əri ona baxanda sevinc hissə duysun. Həm geyimində, həm keçimində, hər bir şeyində çalışır ki, nədir? Ərinin razı qaldığı tərzdə giyinsiz. Ona görə deyir ki, ağılsız o qadındır ki, öz ailəsinin düşmənidir, öz həyatının düşmənidir, ailəsinin pislik istəyən qadındır, deyir o. Belə qadın deyir, özünü bədbəxt edir, xoşbəxtçiliyinidir, əlindən alır və ən yaxşı vaxtlarını deyir, zay edirdir. Ən yaxşı vaxtlarını deyir, puç edir, yedir. Üçüncü, salih qadının vəsflərinə deyir ki, insan düşünməlidir bu sualın cavabına. Bir günləri Allah Rasulü xutbə verir və sonra deyir ki, xəbər verinmi, sizin qadınlardan cənnətə kim layiqdir? Və bu cümlədə soruşur ki, qadınlardan cənnətə layiq olan kimdir? Və sonra Allah Rasulü buyurur ki, öz ərini sevən, ondan dünyaya uşaq gətirən, özü, yəni əri qəzəbli olduğu və yaxud da ərini qəzəbləndirdiyi halda Allah Rasulü buyurur ki, o ərinə belə deyər. Bu mənim əlim, bu da sənin əlin. Ta gözümü qırpmaram o vaxta qədər ki, sən məndən razı qalana qədər. Bu qadının vəsvidir. Hansı ki, Allah Rasulü bu cür nə deyir? Və Peyğəmbər sallallahu aleyhi və səlləm bunu qadınlara sual verir. Sizin cənnətə layiq olanınız bilirsinizmi kimdir? O qadındır ki, hansı ki,
Ərini sevir, ondan uşaq dünyaya gətirir, hətta əri ondan narazı olduğu, qəzəbli olduğu halda, hətta haqsız olduğu halda ərinə deyər ki, sən məndən razı olana qədər məndir gözümü qırpmaramdır. Subhanallah. Ona görə də bir günləri sələflərdən biri, sahabələrdən biri öz qızını gətirir Allah Rasulunun yanına və deyir ki, ya Rasulullah, mənim qızım ərə gedmək istəmir. Və Allah Rasulullah deyir ki, niyə görə ərə gedmək istəmirsən? Qız deyir ki, ya Rasulullah, mən deyir, ərə gedəcəyim kişinin mənim üzərimdə olan haqlarını bilmədikcə ərə gedmək istəmirəm. Və Allah Rasulullah buyurur ki, ona hətta onun yarası olsa və o yaradan qan axsa və sən deyir, onu yalasan belə o yaranı, sən onun haqqını vermiş olmayacaqsın, ərini. Ərini haqqını deyir, vermiş olmayacaqsın. Sonra, dəyərli qardaşlarım, və burada deyir ki, Allah Rasulü buyurur ki, hədisdə bu qadın deyir, cənnətdədir, deyir. Və elhamdülillah ki, dəyərli qardaşlarım, biz həqiqətən də çox eşidirik ki, görürsən ki, nə qədər bu hədisləri, söylədiyimiz hədislər hamısı Allah Rasulunun dilindən qadınlar barəsində gələn hədislər və görürsən ki, qadın bilməlidir ki, o bütün bunları etdikdə Allahın əmrini yerə yetirmiş olur. Allah Subhanahu taala əmr edib ona ki, öz ərinə nə etsin? İtaət etsin və ərini razı salsın. Sonra dördüncü qadının vəsiflərindən, salih qadının vəsiflərindən Abu Arina Əs-Sədəfi deyir ki, radiyallahu Peyğəmbər sallallahu aleyhi və səlləm bizlərə belə buyurdu, qadınlarınızın ən xeyirlisi ərini sevən, ondan dünyaya uşaq gətirən, ona gözəl təsəlli verən Allahdan qorxandır. Onların ən pisi isə əxlaqsız geyinən və xəyallarla, arzularla, istəklərlə yaşayan bir qadındır. Və Allah Rasulü burada ən yaxşı qadınlarınızı dediyi zaman ərindən dünyaya uşaq gətirəndir. Və başqa bir hədisdə Allah Rasulü buyurur ki, ən çox doğan qadındır. Ona görə deyir ki, çox doğan qadınlarla evlənin ki, mən qiyamət günü ümmətimlə fəxr etmək istəyirəm. Bizi də görürsən, qadın bir qarın doğandan sonra deyir və salam. Kifayətdir mənə, bəsdir. Fiquram körlanacaq, qarnım sallanacaq, nə bilim, filan şey olacaq. Allah Rasulünün bu cür nə deməsi, alimlər deyir ki, qadın ki doğura, o onun şərəfidir. O şərəfliyidir qadını. Doğmayan qadınlara baxan, sonradan hansı hala düşür. Bu Allah Taalanın o qadın üçün onu o cür nə yaradıb Allah Taala ki, o dünyaya uşaq gətirməlidir. O qadın dünyaya uşaq gətirməyəndə o pis olur. İnsana psixi təsirləri olur çox qadına. Ona görə də Allah alimlər deyir ki, bu şərəfdir qadın üçün. Ki, doğsun. Avropaya baxma, nə olar bir dənə uşaq doğandan sonra vəssalam. Bağlayırlar ki, vəsə, da doğmur. Qutardı getdi, bir dənəsi bəsdir. Amma müsəlmanlarda yox, əlhamdülillah ki, müsəlmanlarda belə deyil. Ona görə də görürsən ki, bu seriallar qadınların başlarını xarab eləyib. O qədər baxırlar ki, bu seriallara ki, sonra da orada işitdiklərini, gördüklərini başladılar tətbiq eləməyə evdə, ərlərinin üzərində. Subhanallah, baxın görün nə deyir burada. Deyir ki, kobud olmayan, tez cavab verən, dərdə deyir, ərinindir dərdinə çarə tapan, həmçin ərinin bütün problemlərində onun yanında olan qadın ən xeyirli deyir qadınlardandır. Ona görə də qadınlar bütün bu hədislər haqqında düşünməlidir ki, bu hədislər qadınlar barəsində vardır, kişilər barəsində yox. Sonra 5-ci salih qadının vəsiflərindən deyir ki, hər şeyi edir ki, ərini razı salsın. Subhanallah. Hüseyn ibn Mihsan deyir ki, xalam deyir Əsmə, Allah Rasulun yanına gəldi və öz problemləri haqqında ona ərz etdi. Və Allah Rasulü ona yardım edəndən sonra deyir ki, Əsmə deyir, sən evlisən, ərin varmı? Deyir, bəli, ya Rasulullah. Deyir, haqlarını necə qoruyursan? Deyir ki, ya Rasulullah, əlindən gələni də gəlməyəni də edirəm ki, ərimin haqqını qoruyum. Ondan sonra Allah Rasulü buyurur ki, diqqətli ol bu işlə üçün. Çünki o sənin cənnətin və cəhənnəmindir. Kişilər üçün deyilməyib, ay qadın, sənin cənnətin və cəhənnəmin budur, qadındır. Yox, qadına deyiblər ki, kişi sənin cənnətin və cəhənnəmindir. Biz də tərsinə fikirləşirlər. Ərini polisə verir. Ərini polisə niyə verir səni? Nəsə olursa problem, çağır qaynatavı, çağır qaynananı,
Çağır qardaşını, çağır atanı, məsələni həll elə. Çünki Avropada da uşağı bir dənə vurasan, səhərsin gəl uşağı Allah apalı da səndən. Bizdə elə şey yoxdur. Müsəlmanlarda elə şey yoxdur, qardaş. O, Avropada kafirlərdədir. Bir anasını doğulanda görür, bir də öləndə. Yasına gəlir, vəssalam. Amma bizdə müsəlmanlarda uşaq 50 yaşında da anası üçün, atası üçün uşaqdır, yanındadır. Səhərdə axşama kimi zəng gəlir ki, oğlum ardasan. Onun üçün qadın bütün bunların hamısını fikirləşməlidir. Götür qoy eləməlidir, əvvəlcədən düşünməlidir. Əgər bu hədislər hamısı Allah Rasulü qadınlar üçün deyib. Və sonra deyir ki, Allah Rasulü başqa bir hədisdə buyurur ki, harada olursansa ol, ərinin haqqını ver, çünki o sənin cənnətin və cəhənnəmin. Subhanallah. Biz nə deməkdir? Yəni, sənin cənnətin və cəhənnəmindir. Qulaq asacaqsan, girəcəksən cənnətə. İtaət eləməyəcəksən, girəcəksən cəhənnəmə. Ərivə itaət etmədiyi və görə. Altıncı, qadının vəsiflərindən israfçı deyil. Ərinin gücü çatmadığı şeyi ona yükləmir. Malını dağıtmır. Bir günləri Allah Rasulü qadınlara nəsihət etdi. Allah həmd etdi, sonra qadınlara nəsihət edir. Və sonra deyir ki, sizdən əvvəlki bəni İsraili deyir, bilirsiniz nə həlak etdi? Qadınlara deyir. Deyirlər ki, nə yarısı olar? Deyir ki, onları həlak edən səbəblərdən biri bəni İsraili. Bəni İsraildən olan kasıb bir qadın öz kasıb həyat yoldaşını varlı kişinin xərclədiyi kimi xərcləməyə məcbur etməsi deyir, oldu, deyir. Yəni, bilirsiniz nə deməkdi bu? Ərini gündə beynini xərəb edir ki, filan kəsə bağ, filan yerdə gidişdi. Filan kəsə bağ, filan yerdə gezir. Filan kəsə bağ, filan yerdə şəkillərin qoydu. Məcbur edir ki, ərini nə etsin? O da eləsin, eləsin. O da yazıq nə eləsin? Səhər tezdən çıxır, axşam gəl. Biraz pul qazar, o da aylığına çatır. Məcbur edir ki, yox. Eləməlisən. Və Allah Rasulü bu cürə səbəb gətirir ki, hansı ki, bəni İsrailin həlak olmasına səbəb olmuşdu. Ona görə də əziz qardaşlarım, bu həqiqətən də problemdir. Bu günləri müsəlmanlar qadınlardan tutulmuş, həmcə kişilər də görürsən. Ən əsas da qadınlardır. Səhər tezdən filan restoranda zavtırk etmişəm, oturub şəkil çəkib qoyub qabağını yiyib içməyi, şəkil çıxıb çəkib qoyub Facebooka. Nə bilim, gün orta yeməyini Antalyada restoranda yedim. Nə bilim, filan axşam yeməyini filan yerdə yedim. Ya, bunlara ehtiyac yoxdur, axı çəkib qoyursan sən Facebooka, nə giyinirsən, nə yiyirsən, nə sürürsən. Sən bunları qoyursan, ora sabahları başqası bir baxır, kasır, hansısa ki, heç olan üzünü görməyib. Başlayır evdə ərinin beynini xarab eləməyə ki, mənə də bundan al. Deyə, görürsən, onlar necə illər, necə onun əri çatdırır, sən çatdırmırsan, sən də çatdır. O da görürsən ki, məcbur olur, nə edir? Üzünü qırxır, gedir, haram işlərə girir. Ona görə də qadınlar bu cürə şeylərə nə etməlidir? Diqqətli olmalı. Həmçinin görürsən ki, bəzən, hətta bəzən elə vaxtlar olur ki, qadınlar görürsən, belə şeyləri yalandan uydururlar. Yalandan uydururlar ki, nə etsin? Ərləri bunu etsinlər. Ona görə də salih qadının sifətindəndir ki, o salih qadın israfçı deyil. Və ərini məcbur etməz nəyəsə. Və baxın, 7-ci deyir, salih qadının sifətlərindəndir ki, ərinə qarşı deyir, təşəkkürlüdür. Təşəkkürlüdür ərinə qarşı. Və sonra salih qadın ona yaxşılıq edənə qarşı nankör olmayandır. Əridir ona baxan, yedirdən, onu geyindirən. Ona görə də ona hər bir zaman təşəkkürü etməlidir. Ona görə Allah Rasulü buyurur ki, insanlara təşəkkür etməyə Allaha şükür etməz o insan. Ona görə də sən ilk növbədə öz ərinə qarşı təşəkkür etməlisən. Və Əsmə radiyallahu deyir ki, bir günlər öz rəfiqələrimlə dayanmışdım və Allah Rasulü yanımızdan ötdükdə bizi salamladı. Və dedi ki, siz deyir, yaxşılıq edənə qarşı küfür etməkdən deyir, həzər edin, deyir. Çəkindirirəm sizi. Və biz dedik ki, ya Rasulullah, yaxşılıq edənə qarşı küfür etmək nədir? Allah Rasulü buyurdu ki, sizlərdən biri deyir, öz ailəsində, anasının, atasının yanında yaşayır uzun müddət, sonra ərə gedir öz ailəsinə və Allah subhanahu taala deyir, ona başqa kişiyə ərə gedir, Allah taala deyir, ona salih bir övlad verir və sonra üstündən illər keçəndən sonra öz ərinə deyir ki, sən mənim üçün heç bir şey etməmsən və yaxud da sən mənə heç bir şey verməmsən. Bu deyir, insanın deyir, nankorluğudur və
və Allah Rasulü buyurduğu kimi küfr etməsidir. Küfr etməsidir Allahın verdiyi nemətlərə. 8-ci salih qadının vəsiflərindəndir ki, əziz qardaşlarım, ərinə hörmət etsin. Onun şərəfini və layiqətini qorusun. Allahdan qeyrisinə səcdə etmək olmaz. Və Allah Rasulü buyurur ki, mən heç kimə əmr etmirəm ki, Allahdan qeyrisinə səcdə etsin. Lakin əmr etsəydin, qadına əmr edərdim ki, öz ərinə səcdə etsin. Subhanallah. Bilirsiniz, bu nə deməkdir? Kişiyə deyilmi, belə səcdə etsin. Bizdə elə başa düşürlər qadınlar ki, kişilərə deyilib səcdə eləməlisən. Bu qadın üçün deyib. Qadın üçün deyib ki, göstərir ona ki, itaətin nə qədər mühümlüyünü, ki, qadın bilməlidir ki, əri evdə söz sahibidir. Əri nə dedisə, bəs salam, o da olmalıdır. Hətta sələflərdən gəlib ki, onlar deyirdilər ki, biz hərdəndir elə olurdu ki, öz zövcəsinin itaətkarlığından, hərdəndir elə olurdu ki, mən haqsız olurdum. Lakin zövcə məndən halallıq istəyirdi. Bizdə görürsən, yazır, deyir ki, gəlsin məndəndir halallıq istəyirdi. Otursun diz üstə qabağımda, diz çöksün, desin ki, bağışda. Ha, Allah haqqa. Bizdə nə deməkdir? Ona görə də qadın çalışmalıdır ki, ərinin şərəfini və layiqətini qorusun və onu alçaltmasın. Və sonra deyir ki, 9-cu, nə vaxt qadın öz ərini incidir, cənnətdə olan hurilər o qadını lənət deyirlər. Allah Rasulü buyurur ki, qadın dil ərinə dünyada ikən əziyyət verdiyi də o kişi üçün cənnətdə hazırlanmış huri belə deyə, ey qadın, Allah səni zəll etsin. O, sənin yanında müsafirdir. Birazdan deyir, bizim yanımıza gələcəkdir. Onu incitmədir. Allah gör nə deyirlər. Sonra Allah Rasulü buyurdu ki, üç dənə insan var ki, onların namazları bu qulaqlarından yuxarı qalxmayacaq. Onlardan biri də ki, qadın, hansı ki, əri qəzəbli halda gecəni keçirib. Əri qəzəbli halda qadınla öz yoldaşına gecəni keçirdi. Ona qadının dil namazları qulağından yuxarı qalxmayacaq. Və bizdə görürsən günlərlə, aylarla əri narazı olanlar var. Heç vecinə nədir? Heç düşünmür ki, sabahları Rəbbi qarşısında duracaq. Ona cavab verəcək. Ona görə də alimlər deyirlər ki, qadın bir şeyi bilməlidir və yadında saxlamalıdır ki, sən bütün bunları Allah üçün edirsən. Ona görə də o əvvəlki də ayə söylədiyi, hansı ki, fəssalihətü, qanitətü. O qadın ki, hansı ki, gecə və gündüz ayrına Allah Taalaya itaətdədir. Allaha itaət olaraq, Allahın əmri olduğu üçün öz ərinə nə edir? İtaət edir və ərini, hörmətini saxlayır. Sonra 10-cu qadın deyir ki, ərinin gizli söhbətlərini başqa yerdə deyir, danışmamalıdır. Boşanır, gedir başqasına ərə və başlayır ərini pisləməyə. Mənim ərim belə idi. Nə bilim, yataqda danışır, yataqından danışır, filan şeyindən danışır. Ərim belə idi. Subhanallah. Olmaz belə. Görün, Allah Rasulü nə buyurur? Deyir, qiyamət günü Allah qatında insanlar arasında ən böyük əmanət xaini ər və arvad bir-birləri ilə yaxınlıq etdikdən sonra öz sirlərini geyib başqa yerdə danışırlar. Öz sirlərini başqa yerdə danışırlar. İstəyir boşanmamışdan qabaq, istəyir evli vaxtı. Olan o söz söhbətləri onlara heç kəsə çıxıb danışmaq olmaz. Ona görə də Allah Rasulü buyuruyor ki, qiyamət günü ən əmanəti ən böyük xain alacaq o. Və xainlərin də bayrağı olacaq, Allah Rasulü buyurur əllərində. Bayraq olacaq, o bayrağın üstündə yazılacaq xainlə. Və qiyamət günü də o cürünə gələcəklə. Ona görə də başqa bir hədisdə gəlib ki, Allah Rasulü buyurur ki, kişi və xanımı ilə, xanım da kişilik, kişi, əri ilə münasibətləri deyir, orada-burada deyir, danışırlar mı? Allah Rasulü buyurur sahabələ. Deyirlər ki, bəli, ya Rasulallah, biz deyir, bu şeyləri eşidirik. Və Allah Rasulü buyurur ki, belə şeyləri deyir, danışmayın. Çünki belə şeyləri danışmaq, Allah Rasulü bilirsiniz nəyə bənzəyir? Sanki elə bil ki, insanların gözü qabağında zina edən kimsəyə bənzədir. Yəni, gedib ailədə olan söz söhbətləri orada-burada nə etməyi danır. Bu qadınlar arasında çoxdur. Telefonla bir-birlərinə danışırlar, bir-birlərinə deyirlər, mərim belədir, filan kəs deyir, filan kəs belədir, boşanından sonra geri danışır, filan qadınla belə elədim, filan kəslə belə dedim. Həm cahillərdə, həm də müsəlmanlarda. Ona görə də Allah Rasulü bu şeyləri nə edib? Qadağan edib.
Həmçinin salih qadının sifətlərindən deyir ki, salih qadın nankor olmaz. Çox nankorluq. Ona görə də salih qadın həmişə Allahın verdiyi nemətlərə şükür edən olmalıdır. Ona görə deyir ki, əri evə gələndə başlanır, deyir. Hər bir şeydən deyir, narazıdır insan. İnsan deyir, narazıdır ərinin işindən, insan narazıdır ərinin qohumlarından, insan narazıdır ərinin evindən, eşiyindən, hər bir şeydən narazıdır. Hər şeydən də narazılığını bildirir. Ona görə də bir günləri İbrahim əleyhissalam, oğlu İsmail Həcərlə, yoldaşı ilə Kəbədə, indiki o Kəbənin yerində buraxandan sonra onlar orada məskən sallar, zəmzəm suyu çıxır və insanlar gəlirlər orada və İsmail də böyüyür, evlənir, illər keçir üstünə, atası gəlir İsmail'i axtarmağa və gəlir, qapını döyür, qadını çıxır İsmail'in çölə və atası İbrahim əleyhissalam deyir ki, bəs İsmail buradadır, tanımır kimdir. O da deyir ki, bəs ova gedir. Deyir, necə yaşayırsınız, balam deyir. Şəraitiniz necədir, deyir, eşi, heç bir şey. Yəni, eyni yeməyə aylarla da yeri. Və başlayır narazılığını bildirməyə İbrahim əleyhissalama. Və İbrahim əleyhissalam deyir ki, İsmail gələndə məndən ona salamı çatdır. Və dinən ki, evinin kəndarını deyirsin. Yəni, boşasın mənə. Və gəlir, deyir, bəs belə bir axsaqqal gəlmişdi, belə dedi, dedi, bəs nə dedi, dedi ki, evin kəndarını deyir, deyir ki, mən sənə ilə boşanmalıyam. Narazılıq bildirdi. Sonra ikinci dəfə yenə də gəlir İbrahim əleyhissalam, üstündən müddət keçəndən sonra İsmail əleyhissalam evlənir başqa bir qadınla. Və gəlir onun evinə, həmin qadın çıxır, başqa bir qadın və soruşur, necə yaşayırsınız? Deyir ki, Allah həmd olsun, hər şey gözəldir. Və deyir ki, İsmail gəlsə məndən salamı çatdır və deyir ki, evinin kəndarını möhkəm tutsun. İsmail. Ona görə də qadın nankor olmamalıdır. Və bilirsiniz, Allah Rasulü o qadınlara ki, vəsf edir və onlara tövsiyə edir və deyir ki, siz deyir, ən çox küfr edirsə və cəhənnəm əhlini gördüm ki, ən çox sizlərsiniz orada. Və o qadınlardan biri soruşur ki, ya Rasul, niyə görə deyir ki, çünki ərlərinizə qarşı ən çox küfr siz edirsiniz. Niyə görə küfr edirsiniz? 10 dəfə yaxşılıq edir, bir dəfə nəsə indi kişidir də, indi nəsə bir işi düz gətirməyəndə deyirsən ki, heç bir şey eləməmişəm sənə üçün. Mənim üçün heç nə eləməmişəm bu günə qədər. Bu, o qadının nankorluğudur ərinə qarşı. Və ona görə də qadın yadına salmalıdır. Tabinlərin yoldaşlarını, sahabə qadınları, ki onlar necə yaşayıblar, necə həyat sürüblər. Əyyub əleyhissalamın yoldaşını yadına salsın. Əyyub əleyhissalam xəstə idi, övladlarını itirdi. Var dövləti getdi, insanlar hamısı ondan uzaqlaşdı. Amma o qadın onun yanında idi, əl çəkmirdi ona. Bir dənə yoldaşı idi, onun yanında idi. Halbuki o qadın da hər şeyini itirmişdi əli ilə bir yerdə, Əyyub əleyhissalamla bir yerdə. Lakin Allah subhanahu taala Allaha olan şükrünə, itaətinə görə, ərinə olan itaətinə görə Allah subhanahu taala hər bir şey bəxş etdi onlara. Və sonra deyir ki, alimlər burada deyir ki, qadın nankör olmamalıdır. Çünki qadının öz ərinə olan itaət etməsi fərzdir. Buna görə qadına vacibdir ki, ərinə itaat etsin, onu razı salsın və güzəşdə gedən də qadın olmalıdır. Elə etməməlidir ki, kişi itaat etsin və zəlil olsun. Əgər kişi zəlil olarsa, bunun fəsadları böyüdür. Qadın elə bir məxluqdur ki, onun üzərində daima kimsə durmalıdır. Onun üzərində ixtiyar sahibi olmalıdır. Allahın əmr etdiyi formada onu nə etsin? Ədəbləndirsin və onu nə etsin? Örgətsin və başa salsın. Ona görə də, dəyərli qardaşlarım, çox vaxt soruşurlar ki, qadın işləyə bilər və s. Ümumiyyətlə, yəni bu məsələdə danışıblar alimlərə və deyiblər, qadın nə zaman işləyə bilər? Çox vaxtı görürsən ki, qadın işləyəndə, biraz əli pula çatanda, ondan sonra başlayır kişinin başında tur bəkməyə. Yəni bu belədir, bu qadının xisləti belədir. Biraz pullanıb, kişi də biraz işsiz oldu, işdən düşdü, qutardı, nə qədər mən işləyəcəm, sənə saxlayacam. 20 ildir bu saxlayır, indi bir ayda işləyib, deyirəm, nə qədər sənə saxlayacam. Belədir ya, qardaşlar. Qadın ki, biraz pul qazandı, məhz salam.
Ona görə də Allah Rasulü bizlərə buyurur ki, əgər bir dövlətdə, bir məmləkətdə hakim qadın olarsa, o dövlət batdı. Yəni, başçı, qadın gələrsə, o dövlət batdı. Ona görə də peyğəmbərlər həmşə kimlərdən olub? Kişilərdən, qadınlardan heç kəsə olmayıb peyğəmbər. Bunlar hamısı Allah subhanahu ta'alanın yazdığıdır, hikmətidir. Ona görə də Allah subhanahu ta'ala qadını bir pillə kişidən aşağı edir. Hər bir şeydə. O deyilərə bərabər hüquq olmalıdır. Kişi, qadın bərabər hüquq. O qədər Avropaya seriallara baxıblar ki, giz-giz seriallara. Başları xarab olur. Kişi həmişə üstün olmalıdır. Qadın işlədi, biraz hakimiyyət ələ keçdi və salam. İstədiyini də deyəcək, istədiyini də eləyəcək. Ona görə də qadın işləməyi işləsin evində, qoxunada işləsin. Yemək pişirsin, uşaqlarına baxsın. Bu onun işləməyidir. Hasan icazı veriblə işləməyə, əgər xəstələndisə, çətinliyə düşdüsə, şikəst oldusa, evə pul gəlmir heç yerdən, ondan sonra qadın harada işləyə bilər? Elə bir yerdə ki, ancaq qadınlardır, vəssalam. Orada gedib işləyə bilər. Amma əks təqdirdə qadın işləyir, amma yenə dediyimiz kimi kuxunada işləyir. Başqa yerdə yox. Ona ola bilər, indi kimsə qulaq asacaq qadınlar, deyəcək, Kamal nə qədər danışır? Yox, bu belədir. Bu belədir, qardaşlarım. Yəni, mütləqdir ki, bu şeylərə çalışın. Yəni, diqqət, vallahi edirəm, dəfələrlə işitmişəm, dəfələrlə gəlib mənə deyiblər. Dəfələrlə ya, ki, işə düzəltdim, işlədi, balaca bir yer açdım onun üçün, qoy işləsin, biraz o da pul qazansın. Üstündən biri gecən deyib ki, sağ ol, mən getdim. Hə, vallahi edirəm, ha, sizə. Yəni, bir dəfə yox, dəfələrlə olub, dəfələrlə. Ona görə də qadın elə bir məxluqdur ki, onun üzərində həmişə nədir? Kimsə dayanmalıdır. Burada çox gözəl bir şey var, onu oxuyaq, inşallah, diqqətli olun. Deyir ki, həmçinin görürsən ki, qadınlar çalışırlar ki, ailədə hər bir şey idarəçilik böyülüyü öz əllərini alsınlar. Bunun da fəsadları olduqca böyüdür. Kişi çalışmalıdır ki, evdə ixtiyar sahibi olsun. Evin qazancını gətirən də olma. Heç vaxt imkan verməməlidir ki, evin qazancını gətirən qadın olsun. Əgər qadın olarsa, bu halaqda səninlə bərabər olar. Artıq dil uzanar və istədiyini edər. Həmçinin qadının bu hala gəlib çatması Peyğəmbər s.ə.v-in lənətinin altına düşməsinə hesab ola bilər. Necə ki, Allah Rasulü buyurur ki, lənət edib kişiyə bənzər qadınlara və yaxud da qadına bənzər kişilərə. Sonra deyir ki, kişi ixtiyar sahibi olduğuna görə qadın ona itaət etməlidir. Əgər itaət etməzsə, o ailədə xoşbəxtçilikdən danışmaq olmaz. Həmçinin qadının hər bir xırda məsələdə ərinə müdaxilə etməməlidir. Öz rəyi keçmədikdə, bax, diqqətlə qalasın, uşaqlarını ərinin üstünə qaldırmamalıdır. Buna da səbəb görürsən ki, qadının idarə edən bir ailədə böyüməsinə görədir. Belə bir ailədə kişi zəif idarə olunandır. Məsələn, qadın da almışsan, elə bir ailədən almışsan ki, anası evdə nədir? Həmişə böyülük edir. Və o qadın da evdə görüb ki, anası söz sahibidir, pul xərcləyəndir, atası yox. Ona görə də görürsən, ailəyə gələndə də nə edir? Başlayır öz dediyini, istədiyini eləməyə. Ona görə də belə bir misal var, deyir ki, burada gətirirlər onu misalı sələflərdən. Deyir ki, kişi zövcəsinin dinindədir. Ona görə də sevgiyə, ona olan sevgiyə bağlılığa görə. O, bizdə belə bir misal var, deyir, hələ evlənməmişəm. Evlənəndən sonra o hansı tərəfdə olduğunu bilinəcək. Ya, bunu elə belə deməyiblər. Kişi, nədir, öz qadının zövcəsinin dinindədir, deyilir. Ona görə deyir ki, qadın öz ailəsində görür ki, anası evdə hər bir şeyi idarə edir. Evə hər bir şeyi alıb gətirəndə odur. Buna görə də evlənəndə anasını nümuna götürür və istəyir ki, idarəçilik onun əlində olsun. O, belə də misal var, biz də deyir, anasına bax, ondan sonra qızına. Var belə misal? Anasına bax, qızına. Yəni, bunu elə belə deməyiblər, ha? Atalar hərdən birdən düz deyib. Və deyir ki, uşaqlarının yanında asiliyini, narazılçılığını göstərməklə və ya atanın şiddətli olması ilə qələmə verməklə, atanın çətin bir insan olması ilə ittiham edir, deyir. Bunu da uşaqların beynində atanın zəif olması, aşağı olması qalır. Əgər uşaqların zeyində belə fikirlər formalaşarsa, uşaqların gözündə atanın şəxsiyyəti düşər. Həmçin qadının ərinə hansısa bir işi ərz etməsi və ərinin də bu işi etmədikdə bundan boyun qaçırdıqda ərinə gizli uşaqları ilə bir yerdə xilaf çıxması. Bununla da uşaqlar ataya qarşı müxalif olmağa, zid olmağa vərdiş edirlər. Görsən,
Gəlir deyir, ataya filan şeyir. Ata deyir, yox, eləmirəm, vaxtım yoxdur, imkanım yoxdur. Başlayır uşaqların etmək atasına qaldırır, öz atasına qarşı qaldırmağa. Ki, bax, görsünüz, atanız belədir, eləmir, filan şey dedim, eləmədi. Bunların hamısı nədir? Ailənin dağılmasına səbəblərdir. Vacibdir ki, onun əmrinə tabi olsun və uşaqları da itaət üzərində böyütsün. Hətta uşaqlar atadan gizli nə isə etsələr belə, ana onu ört bastıb etməyib, ataya xəbər verməlidir. Çünki pozuntuların çoxu ananın ört bastıb etməsi səbəbi ilədir. Ona görə də uşaqların qarşısında deyil, öz aralarında və yaxud da qadın uşaqların yanında atanın üzərinə nə etməməlidir? Onun sözünü kesib onun üzərinə qışqırmamalıdır. Və çalışmalıdır ki, öz aralarında olan söhbətləri uşaqlardan kənarı nə etsinlər, həll etsinlər. Burada çox gözəl bir misal çəkir və deyir ki, bəzən filan şeyə görə deyir ki, həmçinin bəzən görürsən ki, ata uşaqlarını istədiyini onlara vermir. Bəzən deyir ki, filan şeyə görə icazı vermirəm. Bəzən də deyir ki, heç, yəni, olmaz bunu eləmək. Uşaqlar gəlir, deyirlər ki, ay ata, filan yerə gedir, ata deyir, olmaz. Və yaxud da heç nə demir, üzünü çöndərir, yenə işinizlə məşğul olun. Uşaqlar da çalışırlar ki, hər cür vasitə ilə atanı razı salsın. Ata isə qanı olmur. Belə bir halda qadına lazımdır ki, ərinə itaat edərək uşaqların könlünü alsın və uşaqlara desin ki, atanız bildiyi şeylər var, ona görə də məsləhət bilmir gedməyə. Subhanallah. Onlara həyatda baş verən hadisələrlə təsəlli gətirməlidir. Və deyir ki, burada misal gətirir, görürsən ki, ata ailəni, uşağı harası bıraxmır, icazəsiz gedirlər və hansısa baş verir, bu onu göstərir ki, atanın nədir? Himməsi var idi. Allah subhanahu ta'ala onun qəlbinə salmışdı, icazı vermir də gedməyə və səlam. Ona görə də qadın çalışmalıdır ki, bu məsələlərdə hər birində ərinə nə etsin, itaət etsin. Ərini qonşularının yanında pisləməsin, qohumlarının yanında pisləməsin. Çalışmasın ki, ərini hər yerdə gözdən salsın. Əksinə, bu qadın öz xoşbəxtçiliyini istəməyən, ağılsız bir qadındır. Hansı ki, ərini hər yerdə nə edir? Pisləyir. O elə düşünür ki, mən ərimi pisləyəm. Amma əksinə, sən qonşuların yanında, qohumların yanında, dostların yanında ərini pisləyəndə onlar sənə gülürlər. Ərvə yox. Çünki səni ağılsız sayırlar. Ki, sən öz ərini nə edirsən? Hər yerdə pisləyib gözdən salıb alçaldırsan. Amma şərəfli qadın, nedir ki, Allah subhanahu ta'ala buyurduğu kimi, öz ərini nə edən? Həmişə qoruyan, həmişə ucaldandır, həmişə ərini uca tutandır. Çünki bilir ki, əri onun cənnəti və cəhənnəmidir. Bu dəyərli qardaşlarım qısa da olsa salih qadının vəsfləri haqqındaydı. Və həqiqətən də bu hədislər hamısı qadınlar barəsində deyilib və Allah Rasulunun sözləridir. Və qadın da bütün bunları yerinə yetirməklə Allahın əmrini yerinə yetirmiş olacaq. Və Allahın əmrinə itaət etmiş olacaq. Və cənnəti qazanmış olacaq. Və həqiqətən də o ailədə də həmişə xeyir və bərəkət olacaq, hüzün olacaq, rahatçılıq olacaq. Əks təqdirdə də heç bir şey olmayacaq, qardaşlar. Allah subhanahu taala dua edirəm ki, Rəbbimiz bizləri dünyada və axirətdə də möhkəm bir kəlimə olan La ilahe illallah Muhammed Rasulullah kəlməsi sabit qədəm etsin. Bizləri ailəmizlə bir yerdə cənnətin ən yüksək məqamı olan Firdevs cənnətinə yerləşdirsin. Bizləri fitnədən və əhlindən qorusun. Bizləri bu dünyadan yalnız müsəlman olduğumuz halda köçürsün. Subhanak Allahumma və bihamdik. Əşhədu an la ilaha illa əntə, əstəğfiruka və ətubu ilayk.